Yo Media. Hər birimizin mətbəxində olan kartofdan bir çox yeməklər hazırlanır. Bəs kartofdan hazırlanan dolma yemisinizmi? Klasik dolmalardan fərqli olaraq asan hazırlanır və dadlı bir yeməkdə hər kəsin bəyənəcəyi sobada karof dolmasının reseptini təqdim edirik. Tərkibə 6-7 ədəd orta ölçülü kartof, 240 qiymə 1 ədəd soğan, 1 stəkan pomidor, suyu 1 ədəd yumurta, 1 xörək qaşığı qarğıdalı yağı, 1 xörək qaşığı tomat, 1 stəkan isti su, duz, istiot, 3 budaq reyhan. Hazırlanma qaydası: ilk öncə kartofları yuyun. Bir qazanda 1 çay qaşığı duz əlavə edilmiş qaynar suda kartofları diri qalacaq şəkildə bişirin. Ocaqdan götürüb kartofları soyudun və qabıqlarını soyun. Kartofların iç hissələrini ovaraq çıxardın. İçlik üçün soğanı soyub doğrayın. Reyhanı da xırda doğrayın. Qiyməni dərin bir qaba tökün. Üzərinə xırda doğranmış soğan, reyhan, 1 ədəd yumurta, duz və istiotu əlavə edib qarışdırın. Hazırladığınızı içliyi ovulmuş kartofların içərisinə bölüşdürün. İçliklə doldurulmuş kartofları oda davamlı soba qabına yerləşdirin. Sosu üçün bir qabda tomat, pomidor suyu, qarğıdalı yağı və bir stəkan isti suyu töküb qarışdırın. Hazırladığınız sosu kartof dolmalarının üzərinə gəzdirərək tökün. Kartof dolmasını əvvəlcədən 160 dərəcə qızdırılmış sobada 20-25 dəqiqə bişirin. Bişirilmə müddətində soba qabındakı sosu ara bir bir qaşıq köməyi ilə biraz götürərək kartofların üzərinə gəzdirərək tökün. Kartof yumşalana dək bişirin və sobadan götürün. Bişən dadlı kartof dolmasını isti-isti süfrəyə verin. Nuş olsun kanalımıza abunə olmağı unutmayın.